Qırğızıstanda yanvarın 1-dən 9-una dək istirahət günləri olacaq. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Həmçinin gələn il mayın 1-dən 9-una dək istirahət günü elan edilməsi təklif olunur. Nazirlər Kabinetinin sədri Axılbek Caparov qeyd edib ki, may ayının bayramları ilə bağlı yekun qərar 2022-ci ilin 1-ci rübündə qəbul ediləcək.